من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله الأمين سيدنا ونبينا محمد وآله الطاهرين. اللهم صل على محمد. واللعن الدائم على أعدائهم أجمعين من الأولين والآخرين إلى لقاء يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، قال الله تعالى في كتابه الكريم: بسم الله الرحمن الرحيم. يا بني إنها إن تك مثقال حبة من خردل فتكن في صخرة أو في السماوات أو في الأرض يأتي بها الله إن الله لطيف خبير. يا بني أقم الصلاة وأمر بالمعروف وانه عن المنكر واصبر على ما أصابك إن ذلك من عزم الأمور. آمنا بالله. Sadaqallahul aliyyul azim. Dünənki söhbətimizdə gəlib yetişdik Loğman surəsinin 16-cı ayəsinə. Bugünkü söhbətimizdə inşallah 16 və 17-ci ayələr barədə söhbət edərik. Bundan qabaqki ayələrdə Allah subhanahu və taala valideynləri tapşırdı və valideynin önəmindən bəhs elədi. Və sonra valideynə itaətin əhatə dairəsini bizim üçün izah elədi. Ki, bəli, valideynə itaət vacibdir, lakin müəyyən məsələlər var ki, o məsələlərdə ehtiyatlı olmaq lazımdır. Birdən valideyn bilmədən, elmi olmadan səni Allaha şərik qoşmağa vadar eləsə, onda onlara itaət eləmə. Demək, bu barədə keçən söhbətimizdə biz danışdıq ətraflı ki, valideynlərə itaət mütləq deyil. Onun nəyi var? Həddi var. Və keçən söhbətində Həzrəti Əmir-əl-Müminin Ali ibn Əbi Talibin dediyi sözü də bir dəlil kimi gətirdik ki, Həzrəti Ali əleyhissalatu vesselam nə deyir? La ta'atə li məxluq fi məsiyyətil xaliq. Xaliqə üsyan eləməklə məxluqa itaət eləmək olmaz. Əgər sən məxluqa itaət edərkən xaliqə üsyan edirsənsə, bu itaət batil itaət, bu düz itaət deyil. Ona görə Allah bu ayədə bir daha bizə valideyn nə qədər uca olsa da, lakin müəyyən şeylər var ki, orada sən onun itaətindən çıxa bilərsən. Ona nümunə nədir? Əgər səni vadar edirsə, sən Allaha şərik qoşasan, onun hökmlərinin əleyhinə gedəsən, üsyan edəsən, burada nədir? Nə qədər valideyn üzə olsa da onlara itaətsizlik eləyə bilərsən. Lakin buna baxmayaraq, yenə də ayə nə deyir? Onlarla dünyada doğru düzgün davran, mülayim davran. Dua elə ki, Allah onları hədis oxudu, hidayət eləsin. Onların əvəzində sədəqə verir ki, onlar da doğru yola gəlsinlər. Bəli, sən itaətsizlik eləyə bilərsən, amma hörmətsizlik eləyə bilməzsən. Bunları deyəndən sonra gəldik bugünkü ayədə. Allah subhanahu və taala dünən də bu məsələləri izah elədim. Dedim, Allah valideynə o qədər önəm verir ki, deyir, mənə şükr edin və sonra ona şükr edin. Və valideynlər kimlərdir? Söhbətin sonunda dünən onu da izah elədim. Bugünkü ayədə Allah nə deyir? Loğmanın növbəti vəsiyyətini oğluna bizə çatdırır. Loğmanın birinci vəsiyyəti nə idi? Oğlum, Allaha şərik qoşma. Çünki Allaha şərik qoşmaqlıq böyük nədir? Zülümdür. Sonra Allah valideyn dəyərini çatdırdı bizə nə üçün? Onu da izah elədim. Sonra yenə də burada valideynə, əgər səni Allaha şərik qoşmağa dəvət edirsə, məcbur edirsə, itaət eləmə. Yenə də bax, şirkin, şərik qoşmağın nə boyda böyük bir günah olmasını bu növbəti ayədə də görürük. Ondan sonra isə
növbəti ikinci muizə. Loğmanın oğluna elədiyi ikinci muizə. Ya buney, oğlum. Tərcüməni deyirəm, sonra təfsirə gələk. İnneha in teku mithqala habbatin min khardalin fetekun fi sakhratin ev fis semavati ev fil ardı ya'ti bihallah innallaha latifun habir. Oğlum, bir xardal dənəsi ağırlığında olsa da, bir qayanın içində yaxud göylərdə və ya yerin dibində olsa da Allah onu aşkar edər. Allah latifdir, lütf eləyəndir və hər bir şeydən xəbərdardır. Bu 16-cı ayə. 17-ci ayədə isə nə deyir? Ya buney, yenə də oğluna növbəti muizə. Ey oğlum, əqimis salata və'mur bil ma'ruf vənhə anil munkar vəsbir ala ma asabəkə innə zəlikə min azmil umur. Oğlum, namaz qıl, yaxşı işlər görməyi əmr et, əmr bi məruf elə. Pis işləri qadağan elə, pis işlərdən insanları çəkindir, başına gələn çətinliklərə səbr et. Həqiqətən bu əzm tələb edən əməllərdəndir. Yəni bu iradə istəyən əməllərdəndir. Bu xülasə tərcümə, gələk təfsir. Əzizlər, Loğmanın ilk vəsiyyəti təvhid idi. Yəni Allahı tanı, ona şərik qoşma. İkinci vəsiyyəti də ən önəmli vəsiyyətlərdəndir ki, axirəti unutma. Çünki Allahdan heç bir şey gizli qalmayacaq. Heç bir şey gizli qalmayacaq. Sən bu növbəti, bundan qabaqki ayə ilə də əlaqələndirmək olar. Yox, əlaqəlidir bunlar bir-biri ilə ki, sən, Allah sənə deyir, valideynən elə, itaət elə, mənə şükür elə, ona da şükür elə. Əgər səni Allaha şərik qoşmağa nədir? Vadar eləsələr, onlara itaət eləmə. Bütün bunlar əmirlərdir. Həm əmr var, həm qadağan var. Sonra Allah nə deyir? Diqqətli ol, ha. Sonra demə, ata mənə əmr elədi ki, mən bunu elə, mən atamın sözündən çıxa bilmədim, getdim günaha mürtəkib oldu. Burada sənin bu höccətini qəbul eləməyəcəyim. Və yaxud sənə əmr etmişdim, atama qarşı diqqətli olmadın, sonra mən sənə orada keçməyəcəyim. Ha? Ona görə bax, növbəti ayədə Allah nə deyir? Deyir, ey oğlum, əgər kiçik bir xardal dənəsi qədər də olsa, o, qayanın içində də olsa, göylərdə də olsa, yerin altında da olsa, Allah onu nə eləyəcək? Gətirəcək. Özdə burada bax, çox gözəl bir ifadə var. Demir Allah onu biləcək. Allah onu bilir, bu məlumdur. Allah bilir. Allahın elmindən heç bir şey kənarda deyil. Deyir, Allah bütün onları gətirəcək, göstərəcək sənə ki, gizli heç bir şey yoxdur. Ona görə də baxın, burada məbdə və məad, başlanğıc və son. Başlanğıcın düzgün olsa və sona da diqqət eləsən nədir? Xoşbəxt insanlardan olarsan. Ona görə bax, Loğmanın birinci vəsiyyəti Allah, ikinci vəsiyyəti məad. Sən sonda Allaha tərəf dönəcəksən, ona görə də əməllərə diqqət elə. Heç bir şey Allahın elmindən kənar deyil, o bilir və o hər şeyi gətirəcək. Burada ayələrə diqqətli olun. Allah demir, bilir. Bilmək bu müsəlləmdir, hamı bilir buna. Biz bilir, Allahın bilmədiyi bir şey yoxdur. Lakin burada nə deyir? Deyir, yəti bihallah. Allah onu gətirəcək. Aşkar eləyəcək. Yəni sən heç nəyə gizli sayma. Əzizlər, baxın, bu ayə böyük bir tərbiyəvi dərs keçir bizə. Həm yaxşı iş görənlər üçün bir təkandır və həm də pis işlər görən üçün bir nədir? Bir maniyə kimidir. Onları bundan çəkindirən bir vasitədir. Nədir burada olan dərs? Burada ən önəmli dərslərdən biri budur ki, Allahın elmindən heç bir şey kənar deyil. Heç bir şey kənar deyil. Nə eləyirsənsə, hər bir şey diqqətlə hesab kitabı var, yazılır və günlərin bir günündə sən onu görəcəksən. Ona görə birinci tərbiyəvi dərs budur ki, yaxşı iş görən nə eləyir? Həvəslənir. Deyir ki, mənim elədiyim bir xardal dənəsi qədər də olsa,
heç kim onu görməsə də, Xaliqim onu görür. O uzaq da olsa, insanlar onu dəyərləndirə bilməsələr də, mənim Xaliqim onu dəyərləndirir. Və əksinə də elədiyim hər bir iş, xardal dənəsi qədər də olsa, uzaq yerdə də eləsəm, o göydə də olsa, yerdə də olsa, Allah'ın gətirəcək. Bu, bir növ nədir? Yaxşıya həvəsləndirici, pisi isə məyus eləyən bir nədir? Bir ayədir. Yaxşı bilir ki, Allah mənə nəzarət edir, pis də bunu oxuyanda diqqətli ol. Allah hər şeyi bilir, gətirəcək. Ona görə bax, ən önəmli tərbiyəvi məsələ budur burada. Və dedim nədir? Luqman öz oğluna və oğul da insanın gələcəyidir, davamiyyətidir. Ən əzizinə ən önəmli sözləri deyir. Birinci vəsiyyət, Allaha şərik qoşma, ikincisi də nə eləmə? İkincisi də diqqətli ol. Ona görə bu məsələyə diqqətli olmaq lazımdır. Bu birinci tərbiyəvi dərs. İkinci, burada Allah Subhanahu və Teala xardal dənəsi, qarac, kiçik, laf balaca bir dənədir də. Burada nə demək istəyir? Yəni demək istəyir ki, günahın böyüyü, kiçiyi yoxdur. Bir daha bunu sanki biz xatırlayırıq ki, necə ki, bizə hədis deyir ki, günahın kiçiliyinə baxma, gör kimin qarşısında üsyan edirsən, gör sən kimi saymırsan. Ona görə baxın, bir rivayət oxuyum. Ayyaşi İbn Məskandan, o da Əbi Abdillah Sadiq aleyhissalatu vesselam'dan rivayət edir. İmam deyir, qala ittaqu el-muhaqqirat minəz-zunub. Kiçik günahlardan ehtiyatlı olun. Kiçik günahlara görə Allah'tan qorxun. Hələ kiçik də yox ha. Yəni belə deyək də, bunu lap dəqiq tərcümə eləsən, belə tərcümə eləyəcəyim bu sözü. Yəni kiçik zənn etdiyiniz günahlardan ehtiyatlı olun. Bəzən biz zənn edirik ki, kiçik deyil. Biz deyirik, balaca şey elədim də. Nə eləmişəm mən? Falan kəsindən oyunlar çıxardı. Mən bunun müqabilində mən elədiyim nədir ki? İmam deyir, yox, o kiçik zənn etdiyin şeylərdən ehtiyatlı ol, Allah'tan qorx. Çünki bəlkə də sənin kiçik zənn etdiyin, o Allah yanında nədir? Böyüdür. Və ikinci də kiçik böyük yoxdur ki, görsən hansı Allah'ı saymırsan. Deyir nədir? İttəqul muhaqqirat minəz-zunub. Fə innə ləhə talibən. Onun nəyi var? Səndən soruşanı, tələb eləyəni var. La yəqulənə əhadukum uznibu və əstəğfirullah. Deyir, sizdən biriniz deməsin ki, günah edirəm. Sonra deyərəm, əstəğfirullah, istiğfar eləyərəm, tövbə eləyərəm, keçər gedər də. Deyir, belə deməyin. İnnəllaha Teala yəqul. Allah deyir, bu ayəni oxuyur, Luqman surəsinin bu 16-cı ayəsi. İntəku mithqalə habbətin min xərdəlin. Əgər o, bir miskal xərdəl dənəsi qədər də olsa, Allah onu gətirəcək. Burada bu nümunələr nədir? Yəni günahın kiçiyi, böyüyü yoxdur. Gizlini, ondan sonra baxın. Bu birinci, böyük kiçiyi yoxdur bir məsələ. İkinci, günahın gizlini aşkarı yoxdur. Çünki Allah'ın elmində heç bir şey gizli deyil. Ayə nə deyir? Xardal dənəsi qədər olsa. Qayanın içində olsa, daşın içində olsa gətirəcək. Göylərdə olsa gətirəcək, yerin altında olsa gətirəcək. Ona görə görün, biz nə qədər ehtiyatlı olmalıyıq. Əzizlər, baxın, ayə sanki nədir? Bizə bir növ dərs verir ki, sən Allaha təvəkkül etməyi, Allahın nəzarətində olmağı öyrən. Bil ki, daimi nəzarətdəsən. Bir də əzizlər, baxın, bəzən bəzi şeylər nə üçün gizli qalır? Bəzi şeylər nə üçün gözə görünmür? Səbəblər müxtəlifdir, belə deyir. Bəzi şeylərin gizli qalmasının səbəbi, gözə görünməyinin səbəbi, cəmiyyətdə görünməməsinin səbəbi var. Qeyd etdiyim bu məsələlərdir. Birinci, bəzən bəzi şeylər ona görə görünmür ki, çox kiçikdir. Gözə çarpan qədər deyil. Düz? Bəzən bəzi şeylər gözə görünmür, gözə çarpmır çünki gizlindir. Göz qarşısında deyil. Bəzən gözə görünmür ona görə ki, nədir? Uzaqdır. Bəzən gözə görünmür ona görə ki, o qaranlıqdadır, zülmətdədir. Nur olsaydı görünərdi. Demək, bəzi şeylər ki, gizlindir, bu 4 səbəbə görə. Ya çox kiçikdir, görmürük. Ya gözə görünmür, gizlindədir.
Ya uzaqdadır, ya da zülmət qaranlıqdadır. Başqa ehtimal var. Bu 4 ehtimalından görürəm də, başqa ehtimal yoxdur. Ayə bunların 4-ünü də nə edib nəzərdən keçirdir. Gözəlliyə baxın. Yəni bir şeyin gizli qalmasının səbəbləri nədirsə, hansı səbəbdirsə, o səbəblər Allah üçün nədir? Keçərli deyil. O səbəblər Allah üçün keçərli deyil. Sən bir şeyin kiçiliyinə görə ola bilsin onu görməyəsən. Bir şey gözə görünmür, sənin gözünə görünmür. Bir şey uzaqdır, sənin üçündür. Qaranlıqdır, sənin üçündür. Amma Allah üçün bunlar üçün heç bir şey Allah üçün keçərli deyil. Ona görə ayənin gözəlliyinə baxın siz Allah. Burada bu 4 dənəyə necə işarə edib? Birinciyə haman kiçiliyinə görə. Deyir nədir? Biqav misqala habbatin min xardal. Əgər bir miskal biraz xardal dənəsi qədər də olsa, yəni nə qədər kiçik olsa Allah onu gətirəcək. Demək, kiçiliyə görə keçərli deyil. Yəni Allah görəcək onu. Ondan sonra ikinci gözə görünməzdi, görünmür. Allah nə deyir? Əgər o qayanın içində də olsa, qayanın içində gözə görünür. Yəni sən görmürsən, mən görmürəm. Bəşər görmür, Allah görür. Onu gətirəcəyəm. Əv fi saxratin. Fətəkun fi saxratin. Üçüncüyə işarə edib nədir? Əv fi səmavat. Uzaqdadır, görmürük. Göylərdə də olsa, uzaqdır da göylər. Orada da gətirəcəyəm. Qaranlığa nə ilə işarə edib? Yerin dərinliyində. Zülmət qaranlıqda olur, çıxardaram gətirir. Yəni heç bir ehtimal, heç bir bəhanə, yeri qoymayıb bu ayə. Hər şeyi yerində qeyd edib ki, Allahdan heç bir şey gizli yoxdur. Görürsünüz bu gözəlliyi. Ona görə bax, buna diqqət edəndə insan biraz qalır, deyir ki, mən nə qədər yaxşı iş görsəm, o Allahın gözündə kiçik, böyüyü yoxdur, hər şeyi Allah bilir. Pis iş görsəm də, o pisin də, günahın da balacası, böyüyü, gizlini, aşkarı Allaha görə yoxdur. Mən bu günləri, üzr istəyirəm ifadəmə görə, maska giyib sizi aldada bilərəm. Mənim saqqalıma, görünüşümə aldana bilərsiniz, amma Allahı kim aldada bilər? Heç kim. Bu dəqiqliyi Allah özü necə vəsf edir. Sonra ayə-i şərifənin sonunda nə deyir? Sonunda nə deyir? İnnallaha latifun xabir. Allah həm latifdir və hər şeydən nədir? Xəbərdardır, lütf eləyəndir. Bu latif sözündə elə bir yüzlü bir var. Lütf nədir? Yəni Allah səni burada rüsva eləmir, lütf eləyir. Diqqət edin buna bax. Allah səni burada rüsva eləmir. Belə özbaşınalıq eləmədi. Bu qədər bilmə ki, nədir elə. Amma xəbərdardır ya. Nə qədər lütfkar olsa da belə, lətif olsa da belə, lütfündən irəli gəlir ki, bəndəsinin üzünün suyunu tökmür cəmaatın içində. O demək deyir ki, mən eləyirəm elə, hər şey keçir. Belə xəbərdardır, yəni gətirəcək. Bugün səni qoruyur, səni rüsva eləmir, eybivi örtür. Lakin sən əgər həya eləmədin, orada sənin bütün məxluqatın qarşısında rüsva eləyəcək. Bütün evləri asacaq. Ona görə baxın, burada 2 dənə sifətlə Allah'a vəsf edir. İnnallaha latifun xəbir. Allah lətifdir, lütfkardır və xəbərdardır. Sən onun lütfüne söykənib, aldanma, onun xəbərdar olmasını nə eləmə? Yaddan çıxarma ya. Diqqətlə ayənin gözəlliyinə. Təbii bu gözəl bir muizədir. Bir atadan öz ən çox sevdiyi övlada. Növbəti ayə. Növbəti ayədə nə deyir? Yenə də öz oğluna müraciət edərək ən gözəl əməlləri oğluna nə edir? Tövsiyə edir. Yenə də bunu təkid üçün deyirəm. İnsan ən yaxşı, ən üstün bildiyini ən çox sevdiyinə verər. Belə deyir qardaşlar. Və insanın da ən çox sevdiyi onun övladıdır. Xüsusən də onun oğludur ki, öz gələcəyini onda görür. Nəyi varsa nədir? Ona təqdim edir ki, bu şeylərə qarşı diqqətli ol. Ona görə baxın, Loğman növbəti ayədə, 17-ci ayədə deyir, ya bu nəyi, oğlum. Burada, ey oğlum, belə deyək də, mənim balam, mənim əzizim. Burada bu ifadələrin də özünün də mənası var, ha. Mehribanlıq. Yəni, mən səni, bu sözləri səni sıxmaq üçün demirəm, ha. Səni bu ifadələrə diqqət edin. Hər sözün öz mənası. Yəni, mən səni nə deyirəm? Sevərək bunu deyirəm. Nəyi özümə bilirəm məsləhət, ona görə onu da sənə məsləhət bilirəm. Ey mənim balama, mənim əzizim, bu əgər pis şey olsaydı, mən bunu sənə deməzdim. Ey oğlumda bu sözdə, bu mənalar yatır. Yəni birdən sən zənn eləyərsən ki, ata məni sıxır falan.
Bəzən atanın bir sıxması da nədir? Atanın sıxması da nədir? Elə bəzən insana böyük bir dərmandır. Həqiqətən də böyük bir dərmandır. Mən danışmışam sizin üçün bu hadisəni, yadıma düşdü, deyirəm, xülasa qısa deyirəm bunu. Bir oğul elə atasından narazı olur, elə gecə hər gün onu danlayır. İşığı söndür, suyu bağla, işığı söndür, suyu bağla falan şeyə qarşı diqqətli ol, evdən çıxanda belə hər gün bu sözləri deyir. Oğul da tək qalanda elə onun sözlərini də kinayə məqsədindən təkrar edir. Bezdirdi məni, qapını bağla, işığı söndür, nə bilim, suyu bağla falan elə bəs məkanla, elə bu sözlərlə mən uşaq deyirəm ki. Günlərin birində işə qəbul olmaq üçün gedir bir yerə. Gəlir, girir məsələn indi belə deyək də zavodun həyətinə. Hamısı ondan qabaqçılar gəlib nə qədər işə qəbul olmaq üçün nə qədər namizədlər var, o da onlardan biridir. Bəli, girirlər içəri. İndi gedirlər, indi müdirin qəbuluna gedirlər də. Bəli, bu gəlir, bundan qabaqçılar keçirlər, gedirlər. Bu girir içəri, görür ki, bu məsələn də zavodun suyu açıq qalıb, su axır boş-boş burada. Qalır, indi işə getmə. Bunun işi deyir. Gəlir, bu israf olur, bağlayır bunu. Baxır o tarafa, baxır bu tarafa, görür, bu işıqlar hədər-hədər yanırlar burada. İşıqları söndürür. Nə əgər əskiyi var görə-görə, gedə-gedə yolundan nə mühaniyə görə onlar aradan qaldırır. Sonra gedir, öz sənədlərini təqdim edir. İndi oturur ki, bunu sorğu-sual edirlər. Deyirlər, sən imtahandan keçmirsən. Niyə imtahandan keçmirsən? Deyirlər, sənin imtahanı ilə bura gələndə nədir? Elədikləri nədir? Səndən qabaq gələnlər axırdı, su xaraba qalırdı, burada nədir? Heç bundan xəbəri yoxdur. İşıq yanıq qalmışdı, israfçılıq eləmirdilər. Amma sən bu şeylərə diqqətli oldun, sən burada işləməyə layiqsən. Orada başlayır ağlamağa. Deyirlər, mənim dədəm görür. Elə deyirdim, sən məni danlayırsan, işığı söndür, qazı bağla, falan elə, bəs məkanla. Onun o hərəkəti o qədər mənə dedi, mən bunu adət halına gətirdim. Burada mənim dadıma çatdı. Ona görə bax, burada da, ey oğlum, yəni burada mən səni sıxmıram, səni istəyirəm. O ata öz oğlunu öz canından da çox istəyirdi. Loğmanın növbəti muizələrinə baxın. Ya bu ney, ey oğlum, əqimis salatə, namaz qıl. Və əmur bil ma'ruf və nha anil munkar. Yaxşılıqlara dəvət et, pisliklərdən nə elə? Çəkindir. Ən gözəl əməlləri tövsiyə edirdi. Vasbir ala ma asabəkə. Başına gələn bəla və müsibətlərə görə nə elə? Səbr elə. İndi ayənin sonunu oxuyacağım. Əzizlər, baxın, bu tövsiyələrin birincisi namaz. Niyə namaz? Bax, Qur'an da namaz deyir, Peyğəmbər də namaz deyir. Allah Luğmanın timsalında oğluna vəsiyyətində ən önəmlilərindən biri nədir? Namaz qıl. Əqidəvi düzəltdin, Allaha şərik qoşma, düz. Və xəbərdar ol ki, axirət var, ardıcılığa baxın. Allah'ı düzgün tanı. Ahiret ve imanın olsun ki, ne eləyirsən onu nədir? Allah bilir. Sonra nədir? Ən önəmli əməli, praktiki əməlləri ona tövsiyə edir. Birinci nədir? Namaz. İkincisi, yaxşılıqlara dəvət, pisliklərdən çəkindirmək. Sonra nədir? Bütün bunların müqabilində insanın nəyə ehtiyacı var? Səbrə ehtiyacı var. Sonra deyir, səbr elə. Gözəlliyə baxın. Ona görə baxın, qardaşlar, Peyğəmbər demir ki, namaz dinin sütunudur. Dinin əsası odur. Sənin hər nəyin olsa, namazında qüsur olsa, namazın olmasa heç nəyin yoxmuş kimidir. Ona görə baxın, bir neçə rivayət burada qeyd olunan barədə oxuyaq ki, bunların dəyərini bilə görə bilən nədir? Baxın, birinci rivayətdə Zeyd-ü Şəham İmam Əbu Abdillah aleyhissalatu vesselamdan nəql eləyir. İmamın görün nə deyir? Yəqul əhabbul ə'mal iləllahi azza və cəl əs-salah və hiyə axiri vəsayəl ənbiya. Allah azza və cələ ən sevimli olan əməl namazdır, imam deyir, və o Peyğəmbərlərin son vəsiyyətidir. Yəni, Peyğəmbərlərin ən son tapşırdıqları şeylər nə olub? Namaz, namaza qarşı diqqətli olun. Və o Allahın sevdiyi ən çox əməldir. Ondan sonra Əbul Hasan Rıza, İmam Rıza aleyhissalatu vesselamdan nə deyir? Əs-salatu qurbanu kulli təqiyyin. Namaz hər bir təqvalı insanın nə idi? Qurbanıdır. Yəni, nə deməkdir qurbanıdır? Yəni, onu Allaha yaxınlaşdıran vasitədir. Mən demişəm, qurban sözü nədir? Yəni, qurb, yaxınlıq sözündəndir. Biz namazda da qurbətən ilallah, yəni Allaha yaxınlaşmaq məqsədi ilə. Ona görə deyir, namaz hər bir təqvalı insanın nə idi? Qurbanıdır. Bu namaz barədə da danışmağa nə qədər danışmış.
ən önəmli əməli tövsiyə. Ondan sonra ikinci, yaxşılıqlara dəvət, pisliklərdən çəkindirmək. Bu da Allahın ən önəm verdiyi əməllərdəndir. Bundan boyun qaçıranlar da nədir? Qiyamət günündə nədir? Bəzi ayələrə görə, bəzi hədislərə görə hesaba çəkiləcəklər. Sən bir cəmiyyətdə yaşayırsan, sən vəzifən nədir? Hələ qoy mən var olum, cümlə cahan batsa da batsa nə işin var? Yox. Yaxşısan, yaxşı cəmiyyəti də yaxşı eləməyə nə elə? Səy elə. Ona görə baxın, bir vəsiyyət İmam Həzrəti Əli əleyhissalatu vesselam oğlu Muhammed Hənefiyyəyə oğluna vəsiyyətində belə sözlər deyir. Baxın, deyir: "Ya buney, iqbal minel hukama'i mavaizahum və tədəbbər əhkamahum." Deyir: "Oğlum, hikmət sahiblərinin nəsihətlərini qəbul et. Onların hökmlərini dərindən düşün. Sonra nə elə? Və kun axəzən nasi bima tə'muru bihi və əkəffən nasi amma tənha anhu." Və sənə əmr olunan şeyləri ən çox yerinə yetirən ol. Yəni, əmr etdiyin şeylərə ən çox əməl edənlərdən biri sən ol. Deyirsən, bunu eləmək lazımdır, birinci onu sən elə. Əmr etdiyin şeylərə nədir? Ən çox riayət edənlərdən biri sən özün ol. Sonra nə qadağan eləyirsənsə, ən çox yerinə yetirən də onu sən ol. Yəni, onu ən çox ondan çəkinən də sən ol. Bir şeyi ki əmr edirsən, ona birinci sən əməl elə. Ən çox ona diqqətli sən ol. Bir şeyi ki qadağan edirsən, birinci ondan çəkinən və ən çox ondan çəkinən sən ol. Sonra nə deyir? وَأَمُرْ بِالْمَعْرُوفِ تَكُمْ مِنْ أَهْلِهِ. Yaxşılığı əmr et ki, onun əhlindən olasan. وَإِنَّ إِسْتِتْمَامَ الْأُمُورِ عِنْدَ اللّٰهِ تَبَارَكَ وَتَعَالَى الْأَمْرُ بِالْمَعْرُوفِ وَالنَّهِي عَنِ الْمُنْكَرِ. Çünki Allah Teala yanında işlərin kamala yetməsi yaxşılığı əmr etməyə və pislikdən çəkindirməyə bağlıdır. Bu iki şeydən gələn nə edəsən? İstəsən uzalasan, bu iki şeyi tərk eləmə. Mən elə yaxşıyam, digərlərin də nədir? Salihliyi üçün nə eləmək lazımdır? Çalışmaq lazımdır. Sonra Muhammed İbni Arafə deyir: "Səmi'tu Əbəl Hasan Ər-Rıza aleyhissalam." Eşitdi İmam Rıza aleyhissalatu vesselamdan belə deyirdi: "La ta'murunna bil ma'ruf və la tanhunna anil munkar. Aw la yusta'malanna aleykum şirarukum feyed'u khiyarukum fela yustacabu lakum." Deyir, siz mütləq yaxşılığı əmr edəcək və pisliklərdən çəkindirəcəksiniz. Mütləq bunu eləməlisiniz. Eləyin, buna qarşı diqqətli olun. Yoxsa Allah sizin üstünüzə ən pisinizi rəhbər edəcək. Sonra isə yaxşılarınız dua edəcək, lakin duaları qəbul olmayacaq. Başa düşdünüz? Yəni siz hər şey mənənə ilə nədir? Düşərsən bəlaya çıxa bilməyəcəksən. Ondan sonra İmam Əbi Cəfər, İmam Muhammed Baqir, atası İmam Cəfər-i Sadiqdən və yaxud hər ikisi rivayət edib bu rivayəti: "Qala veylun liqavmin la yedinunallah bil emri bil ma'ruf və nəhy anil munkar." Vay olsun o qavmə ki, onlar əmr bil ma'rufla və nəhy anil munkarla, yəni yaxşılıqlara dəvətlə, pisliklərdən çəkindirməklə Allaha nədir? Tərəf getməzlər. Allahın dinini icra eləməzlər. Sonra başqa bir rivayətdə yenə də İmam Baqir əleyhissalatu vesselamdandır, nədir? Deyir, ən pis qövm kimlərdir? O qövmlərdir, o ən pis tayfa, ən pis cəmaat o cəmaatdır ki, onlar yaxşılıqlara dəvəti və pisliklərdən çəkindirməyi eyb bilirlər. Ağır bir iş bilirlər özləri. Bunlar ən pis insanlardır. Demək, birinci, namaza əmr elədi, namaz önəmlidir. Yaxşılıqlara dəvət, pisliklərdən çəkindirmək ən önəmli əməllərdir, peyğəmbərlərin əməlidir. Üçüncü, bütün bunların müqabilində nə elə dedi? Səbr elə. Səbirsiz bu işlər getməz. Burada səbr nəyə səbr elə? Əvvələn namazdır, yaxşılıqlara dəvətdir, pisliklərdən çəkindirməkdir. Bunlar elə əməllərdir ki, bunun nəyə var? Bunun səbrə ehtiyacı var. Bunlar səbirsiz meydana gəlmir. Çünki xüsusən də əmr bi ma'ruf və nəhy anil munkar elə bir işdir ki, sən orada döyülə bilərsən, söylə bilərsən, təhqir oluna bilərsən. İmam Hüseyin nə deyirdi? Mən zülm eləməyə çıxmamışam ki. Mən vəzifə davasına çıxmamışam ki. Mən çıxmışam islahata. Uridu an amura bil ma'ruf və anha anil munkar. İstəyirəm ki, nə edəyəm? Yaxşılıqlara dəvət edəyəm, pisliklərdən çəkindirəm. Bu yaxşılıqlara dəvət və pisliklərdən çəkindirmək üçün İmam Hüseynin başına nələr gəldi? O səbri nümayiş elədi İmam Hüseyin xanım Zeynəb. Allah da bu ayədə bizə nə tapşırır? Deyir, bütün bunların nəyə ehtiyacı var? Səbrə ehtiyacı var. Sonra nə deyir? Vasbir ala ma asabaka. Sənə
gələn bəlalara səbr elə. İnnə zəlikə min azmil umur. Aleykumussalam və rəhmətullah. Nə ilə deyir? Başına gələn çətinliklərə səbr et. Həqiqətən də bu əzm tələb edən əməllərdən. Yəni nə? Burada indi gələcəyəm o yerə. İndi səbr görün nə qədər önəmlidir. İmam Baqir əleyhissalatu vesselam'dandır rivayət. Qardaşlar, bu rivayətdə oxuyum. Deyir, Əl-cənnətu məhfufətun bil-məkarihi və sabr. Cənnət çətinliklər və səbr ilə əhatə olunmuşdur. Fəmən sabərə aləl-məkarihi fid-dünya dəxələl-cənnə. Kim dünyada çətinliklərə səbr etsə, cənnətə daxil olur. Və cəhənnəmu məhfufətun bil-ləzzəti və şəhəvat. Cəhənnəm isə ləzzətlər və ehtiraslarla əhatə olunmuşdur. Fəmən ə'ta nəfsəhu ləzzətəhə və şəhvətəhə dəxələn-nar. Kim nəfsini izzət və ehtirasına təslim etsə, kim nəfsini ləzzət və ehtirasına təslim etsə nə olar? Cəhənnəmə daxil olur. Səbr elədin, görəcəksən. Birdən əgər pis oldun, hər şeyi bərbad edəcəksən. Yenə də İmam Sadiq əleyhissalatu vesselam'dan gözəl bir rivayət deyir. Mən ubtuliyə minəl müminin bi bəlain fəsabərə aleyhi kânə ləhu mislu əcri əlfi şəhid. Kim hər hansı bir mümin bir bəlaya mübtəla olsa, onun başına bir bəla gəlsə, səbr eləsə, Allah ona 1000 şəhidin misli qədər savab verəcək. Səbr eləsə. Səbr eləməsə nədir? Onsuz bu bəla baş verib, bəzi rivayətlərdə. Bəla baş verib, müsibət gəlib. Səbr eləsən də olub, səbr eləməsən də olub. Səbr eləsən, savab əldə edirsən, 1000 şəhidin savabını əldə edirsən, amma səbirsizlik eləsən nə olursan? Hər nəyi bitirirsən. Sümaa İmam Sadiq əleyhissalatu vesselam'dan nəql edir Kərbalayı. Deyir, İnnəllaha əzzə və cəl ən'amə alə qavmin fələm yəşkuru. Deyir, Allah bir qövmə nemət verdi, onlar şükürləmədilər. Fəsarət aleyhim və balən. Bu nemətə ki şükürləmədilər, bu nemət onlar üçün bəlaya çevrildi. Və btələ qavmən bil məsaib. Bir qövmə müsibətlər verdi, onları imtihan elədi müsibətlərlə, çətinliklərlə. Fəsabaru, onlar isə bunun müqabilində səbr etdilər. Fəsarət aleyhim ni'mə. Onlar üçün bu müsibət nemətə çevrildi. Nemət verdi, şükürləmədilər, bəla oldu. Çətinlik, müsibət verdi, səbr elədilər, böyük nemətə çevrildi. Çünki Allah bizə Quranda nə deyir? Bəzi sizin yaxşı bildiyiniz pisdir, bəzi pis bildiyiniz sizin üçün nədir? Yaxşıdır ki, indi bu ayənin o qədər danışmışam, yenə də yeri üçün yadınıza saldım. Mualla ibn Fudayl İmam Sadiqdən bir rivayətdə oxuyuram, tamamlayıram. Deyir, Əs-sabru minəl iman. Səbr imandandır. Nə cür imandandır? Bi mənzilətir rəsi minəl cəsəd. Səbr imandan nə formadadır? Səbrin imana nisbəti başın bədənə nisbəti kimidir. Necə ki, baş bədəndə önəmlidir, imanda da səbr önəmlidir. Əgər o imanda səbr olmasa, elə bir cəsəddir ki, onun başı yoxdur. Ona görə imam nə deyir? Deyir, səbrin səbr imana görə necədir? Elə bil ki, cəsəddə bir baş kimidir. Fə-idə zəhəbəl rə'su zəhəbəl cəsəd. Əgər baş getsə, cəsəd də gelir. Cəsədi nə ilə tanıyırlar? Cismi, başla. Kəzəlikə idə zəhəbəl sabru zəhəbəl iman. Əgər, həmçinin də deyir imam, əgər səbr getsə, iman qalmaz, iman da gedəcək. Çünki səbr imana nisbətən nədir? Baş kimidir. Əzizlər, rivayətlər çoxdur, gözəlliklər də çoxdur. Lakin biraz diqqət edəsiniz, görərsiniz ki, Loğmanın ən önəmli tövsiyələri ki, bu ayədə qeyd olundu. Sonra Allah Subhanahu və Teala sonunda nə deyir? Ayənin sonunda İnnə zəlikə min azmil umur. Həqiqətən də bu əzm tələb edən əməllərdəndir. Nədir yəni bu? Özdə zəlikə sözü gəlib. Zəlikə ərəb dilində işarə əvəzliyidir. Mən de xülasə deyirəm, bu qrammatik məsələdir. Və zəlikə də uzağa işarədir. Uzağa, zəlikə. Ola bilsin ki, burada işarə, yəni həqiqətən də bu əzm, iradə tələb edən əməllərdəndir. İşarə nəyədir? Namaz, yaxşılıqlara əmr, pisliklərdən çəkindirmə. Və ola da bilsin ki, işarə nəyədir? Səbrədir. Hər iki ehtimal nədir? Variddir. Amma ən doğrusu, çünki Qur'an-ı Kərimdə
yəni səbrə ilə əzm, iradə kimi vəsf olunduğu üçün ən doğrusu burada söhbət nədən gedir? Yəni burada bu söz ki, bu əzm tələb edən əməllərdən, yəni nə? Yəni səbr əzm tələb edən, iradə tələb edən əməllərdəndir. Çünki namazda da səbrə ehtiyac var. Əgər olmasa namazın mənası yoxdur. Əmr bi məruf və nəhy əz münkərdə də səbrə ehtiyac var. Çətinliklərdə də səbrə ehtiyac var. Bütün bunlarda səbr olmasa nədir? Bunun heç bir şeyə faydası yoxdur. Ona görə burada o ola bilsin ki, bunu şərh eləyənə yəni bu əməllər ki, qeyd olundu, Luqman öz oğlu üçün onlar və ola bilsin ki, deyək nədir? Bu söhbət nədən gedir? Səbirdən. Bəs nə üçün uzağa olan işarə əvəzliyi ilə işarə olundu buna? Çünki nədir? Hər kəs bu məqamı əldə edə bilməz. Bunun əldə olunması çox insanlar üçün çox uzaqdır. Ona görə uzağa işarə gəlib, yaxın işarə əvəzliyi işlənməyib. Bu iki vəsiyyət inşallah, yəni bu iki ayədə olan vəsiyyətlər, muizələr növbəti ayə inşallah gələn söhbətimdə davam edəyərəm. Allah'ın verirəm izzət və cəlalına, böyülüyünə. Allah bizləri Qur'anı anlayıb, başa düşüb, əməl edənlərdən qərar versin. Dünya və axirət bizləri Qur'an və əhl-i beytdən ayrı salmasın. Allah subhanahu və teala bu Ramazanı bizim üçün sonuncu qərar verməsin. Aqibət və axirətimizi xeyirli və izzətli qərar versin inşallah. Velhamdülillahi Rabbil alemin. Və sallillahumma ala seyyidina Muhammedin və alihi tahirin.